Bəzi sözlər var ki, onları Türkiyə türkçəsində tez-tez eşidirik. Bəzən o qədər çox eşidirik ki, artıq özümüz də o sözlərdən istifadə etməyə başlayırıq. Amma bu sözlərdən elələri var ki, bizim lüğətimizdə də var. Həmin sözlərdən biri əndişə sözüdür. Baxmayaraq ki, biz onu gec-gec istifadə edirik. Əndişə, təlaş, fikir, qayğı, narahatlıq, təşviş mənasına gəlir. Hətta Azərbaycanın ilk tarixçisi hesab olunan, həmçinin şeirlər də yazmış Abbas Qulu Ağa Bakıxanov öz əsərində əndişə sözündən istifadə edib. İndi isə mən sizin üçün bu sözdən istifadə edəcəyim. Məsələn, sürücülərin ən çox əndişələndiyi hadisə yolda gedərkən önlərinə piyadanın çıxmasıdır. Amma siz belə hadisəyə əndişələnməmək üçün yolda hərəkət sürətinizi artırmayın. Hələlik.